Hər birini salamlayıram əziz izləyicilər və bu gün də sizinlə bir yerdə 9-cu sinif buraxılış imtahanına düşə biləcək sualların bir neçəsinə, sadəcə çox az hissəsinə baxacağıq. Çünki bir neçə hissədən ibarət olan videoları kanalımda paylaşmışam və ilk öncə onu da demək istəyirəm ki, sabah imtahanı olan bütün 9-cu siniflərə uğurlar arzulayıram. İnşallah hər birinizin ürəyincə olar imtahan və yaxşı şəkildə də yazasınız. İndi isə keçək videomuza. Başlayaq birinci sualımızdan. Sizin də gördüyünüz kimi sualımız modal feillərdən ibarətdir. Və ilk öncə biz burada nəyə baxmalıyıq? Modal feillərin tolu və yaxud da uçsuz olmasına və onların sualın inkarının düzgün işlənməyinə. Məsələn, variantlara baxırıq biz. Y variantından ilk başlayaq ilk olaraq. Burada görürük ki, demişik tolu modal feillərin sualları və inkarları özünə artırılaraq düzəldilmir. Dudaz dildən istifadə etməliyik. Yalnız Y variantında ondan istifadə edilmədiyi üçün Y variantımız səhv olacaq. Daha sonra bizim əlimizdə qalır A variantı, B variantı, C və D variantı. Baxaq C variantına. C variantında şult bilirik ki, tulsuz modal feildir. Ancaq burada tulu şəklində göstərildiyi üçün C variantı da səhvdir. Sizə əgər tərcüməni bilmirsinizsə, 60 yolu ilə öyrədim ki, əgər 2 təsdiq, 1 inkar qalarsa, yaxud 3 təsdiq, 1 inkar qalarsa, deməli həmin o təsdiqlər hardasa bir-biri ilə sinonim kimidir. Deməli onlar gedəcək, bir inkar götürəcəyik biz. Yaxud əksinə 2 inkar, 1 təsdiq olarsa 2 inkarı atın və 1 təsdiqi götürün. 99% düz olacaq. Və gəlin tərcüməsinə baxaq. You mustn't bring liquid on the plane. Yəni siz təyyarəyə maye gətirməməlisiniz. Keçək növbəti sualımıza. Növbəti sualımız da quantifierslərə aiddir, yəni kəmiyyət bildirən sözlər. İlk öncə cümləmizə baxırıq ki, burada zən var. Zən bilirik ki, sifətin müqayisə dərəcəsidir və sifətin müqayisə dərəcəsi olduğu üçün bizim burada seçəcəyimiz quantifierslər də müqayisə dərəcəsində olmalıdır. Yəni biz buradan istifadə edə bilərik. Lesi, moru. Fewer ni istifadə eləməyəcəyik. Çünki fewer silence-dən işlən, lakin mani sayılmır. Onun üçün yəni 4-cünü atırıq və 1-3 olan variantları götürürük. Oldu A variantı. Keçək növbəti sualımıza. Növbəti sualımız da bağlayıcıdan ibarətdir. Deməli, bunun tərcümə ilə tapsız bu tip bağlayıcıları daha yaxşı olar. Bir bata aid o qeyd hissə deyim ki, bir tərəf mənfi mənalı olanda, digər tərəf müsbət mənalı olur. Bəzən bu inkar təsdiq şəkli, daha doğrusu inkar şəkilçisi ilə özünü göstərə bilər, bəzən isə sadəcə tərcümə ilə tapılmalıdır. Gəlin tərcümə eləyək. You can go to the cinema. Məncə çox asandır tərcüməsi. Sən gedə bilərsən kinoya. İkinci sırada deyir ki, you can visit your aunt. Sən xalanı baş çəkə bilərsən. İndi gəlin qoyaq. A variantını qoysaq olur ki, sən kinoya gedə bilərsən, amma sən xalana baş çəkə bilərsən. Görürük, olmur tərcümə. Daha sonra B variantında isə deyir ki, sən kinoya gedə bilərsən, beləliklə sən xalana baş çəkə bilərsən. Bunun dəxlisi yoxdur. Yəni kinoya gedirsə, kinoya baxacaq, xalasına baş çəkməyəcək. D variantında deyir ki, you can go to the cinema and you can visit your aunt. Sən filmə gedə bilərsən və sən xalana baş çəkə bilərsən. Bu da tam olaraq tərcümə uyğun gəlmir. Çünki əgər and qoyulsaydı, bunlar həmcins olmalıydı və you-dan, can-dən ikinci səviyyə istifadə etməyə ehtiyac yox idi. Keçək C variantına. C variantında you can go to the cinema. Sən filmə gedə bilərsən. Or you can visit your aunt. Yaxud xalana baş çəkə bilərsən. Burada elə cavab C variantı olacaq. Yəni ikisindən birini edə bilərsən. Y variantında qoyanda sən filmə gedə bilərsən. Çünki sən xalana baş çəkə bilərsən. Bunun da tərcüməsi uyğun gəlmir. Keçək növbəti sualımıza. Növbəti sualımız interrogative sentence, yəni sual cümlələrinin düzəldilməsidir. Bilirik ki, əgər bizim sualımız how many, how much və s. tipli sual sözləri ilə başlayırsa, deməli burada köməkçi feildən istifadə etməliyik, yəni sual düzəldərkən. Deməli, gəlin baxaq.
Başlıq A variantında. A variantında görürük ki, heç bir köməkçi feildən istifadə edilməyib. Sadəcə feilin özü mübtədadan əvvələ keçib. Deməli, bu A variantı səhv olacaq. Yəni, do, does, did kimi köməkçi feillərdən istifadə etməli idi. B variantında yenə köməkçi feildən istifadə olunmayıb. Sadəcə the used olaraq göstərilibdir. Bu complete sentence olsaydı daha doğru olardı. Belə halda o doğru olmur. C variantında did önə keçibdir mübtədadan, ancaq burada use-dan keçmiş zaman şəkilçisi silinməyib. Əgər did keçibdirsə, bunun içərisindən keçmiş zaman şəkilçisi silinməlidir. Silinmədiyi üçün C variantı da səhvdir. D variantında did keçib və use öz indiki zamanına qayıdıb. Yəni, bu doğru cavabımız olacaq. Y variantında isə bunlar, baxın, yanaşı ola bilməz köməkçi feilindən əsas feil. Bu mübtədanın, yəni köməkçi feil mübtədanın əvvəlinə keçməlidir. Yəni, Y variantı da ona görə səhvdir. Keçək növbəti sualımıza. Burada da sual sözlərdir. Deməli, bu tip sualları necə işləyəcəyik? Baxaraq ki, əgər bizim nöqtələrdən sonra, yəni cümlənin əvvəl hissəsində köməkçi feil və cümlənin sonunda sözünü varsa, biz burada işləyə bilərik who, whom, what. Bunu bir yerə qeyd edin. Yəni, əgər sabah imtahanı olasılar da, yaxud digər aprelin 12-sində və s. imtahanı olası tələbələr də bunu qeyd edin. Çünki çox lazımlı bir qeyddir. Yəni, necə oldu? Nöqtələrdən sonra, yaxud cümlənin əvvəlində deyək, köməkçi feilimiz varsa, did, hansı ki, burada köməkçi feildir və cümlənin sonunda söz önümüz varsa, bu zaman biz who, whom və what-dan istifadə edə bilərik. Və burada da sadəcə D variantı, who var, digər whom yaxud what olan variantlar yoxdur. Deməli, cavab D variantı olacaq. 16-cı sualda deyir ki, yəni biz burada düzgün söz önünü tapmalıyıq. Deməli, Mark always did well math. Deməli, good at bir şeydə yaxşı olmaq, yaxud bad at bir şeydə pis olmaq kimi işlənilir. Ancaq do, does yaxud did well, bu zaman in işlədəcəyik. Yəni, bu birlərlə qarışdırmayın. Ona görə Y variantı olacaq. Riyaziyyatda, yəni, yaxşı oldu, yaxşı həll etdi bu mənada işlənib. Yəni, do in olacaq. Do well in. Düzgün dərəcəsini tapmağımızı tələb edir. Və burada zən müqayisə dərəcəsini tələb edən sözü görürük. Deməli, variantlara baxaq. Variantlarda exciting adi dərəcədə atırıq. B variantı very exciting bu da adi dərəcədir. C variantında much müqayisə dərəcəsini tələb edən sözdür və more exciting elə müqayisə dərəcəsində sifətdir. C variantı düzgün olacaq. D variantı səhvdir, çünki much elə öz müqayisə dərəcəsini tələb edir və burada da zən müqayisə dərəcəsini tələb edir. Amma exciting bizim sifətimiz adi dərəcədədir. Ona görə D variantını da atırıq. Y variantında most exciting üstünlük dərəcəsi. Hətta bunun Z-si yoxdur. Onun üçün bu variant da səhvdir. Keçək növbəti və sonuncu sualımıza. Burada da bizdən düzgün əvəzlikləri seçməyimizi istəyir. Deməli, biz ilk öncə nəyə fikir verəcəyik? Bizim burada xəbərimizə. Baxırıq ki, xəbərimiz has tək xəbərdir və bu tək xəbərdirsə, biz burada was-dan istifadə edə bilmərik. Was çünki cəm xəbər tələb edir. Və baxaq every-yə. Buradan nöqtələrdən sonra of gəlir. Bilirik ki, every-dən sonra of işlənməz. 5-ci də səhvdir. 6-cı isə no, no-dan da sonra of işlənməz. Amma no-dan sonra of işlənə bilər. Yəni 6 da səhv olduğu üçün 2, 5, 6 səhvdir. 1, 3, 4 isə düzgün variantlardır. Cavabımız oldu A variantı. Bu qədər uşaqlar. Hər birinizə uğurlar arzu edirəm və hər hansı başa düşmədiyiniz hissə varsa şərhlərdə qeyd edə bilərsiniz. Hələlik.